xüsusilə bu ruhaniyyət barəsində indi qara kampaniyalar başlayıblar. Görürsən, biri yazır, heç onun kimliyini tanımır ha. Soruşsun adı nədir, heç bəlkə adını da bilmir. Deyir, elə bunlardan bundan artıq nə göz, elə bunlar belədir, bu belədir. Heç bilmir söhbət kimdən gedir, nədən gedir. Biz insan olaraq o platformaları idarə etmək əvəzinə bizi artıq oradan idarə edirlər. Yəni bir nəfəri bir gecədə qəhrəman kimi də təqdim edə bilərlər, bir gecədə 50 illik, 40 illik zəhməti hədər də edə bilərlər. Bu şərəf məsələsidir. İnsanlar bu məsələdə son dərəcə diqqətli olmalı. Xüsusilə abır məsələsi, qəlb qırma məsələsi. Unutma ki, əgər birinin abrını apararsansa, öz abrun getmədən sən dünyadan getməyəcəksən. Buna əmin ol.